gəlir. Bugünkü dərsimiz də, ekonometrika dərsimiz sayıca 4-cü dərsdir. Bu dərsimizdə biz yenə də ekonometrika öyrənmək üçün lazım olan statistikadan və ehtimal nəzəriyyəsindən lazım olan bilikləri öyrənəcəyik. Və bugünkü dərsimiz sadəcə 4-cü dərsdir və bugünkü dərs expected value rules, yəni riyazi gözləmənin qaydaları. Yəni belə deyək, riyazi gözləmənin müəyyən xüsusiyyətləri və bunlar haqqında keçəcəyik biz. Deməli, slaydımızı davam edirik. Yenə də əvvəldə qeyd etdiyim kimi kitabı bizim kitabımız Introduction to Econometrics 5th edition Christopher Daggert'in kitabıdır. Və deməli, biz keçən dərsdə keçmişdik ki, deməli, expected value nə deməkdir? Yəni, riyazi gözləmi nə deməkdir? Riyazi gözləmə hər hansı bir deyək ki, gözləmin fərqi yoxdur. Bu, belə deyək, x və y, a, b fərqi yoxdur, nə olursa olsun. Onun elə bir ki, ona daxil olan müşahidələrin, xn müşahidələrin, onun nəyinə? Ehtimallarına, hasilinə, hasillərinin cəmi, düzdürmü? Bu 2 və s. pn. Hasillərin cəmi bizə nə verəcək? Bizə verəcək müşahidənin, daha doğrusu, təsadüfi kəmiyyətin, təsadüfi dəyişənin riyazi gözləməsi verəcək. Yəni, birdən nə qədər bərabərdir, bizə nə verir? Riyazi gözləməni verir. Y, x, yəni x-in riyazi gözləməsi verir. Biz həmçində nə keçmişdik? Keçmişdik, deməli, hər hansı bir funksiyanın bizim belə deyək də, gözləmimizə, bizim müşahidəmizə, daha doğrusu bizim ehtimal etdiyimiz rəqəmlərə, yəni x-imizə, yəni təsadüfi dəyişənimizə tətbiq olunan funksiyanın riyazi gözləməsini keçmişdik. Bu da eyni bu qaydadır. Orada artıq həmin o kəmiyyətə tətbiq olan funksiya yoxdur. Funksiyada alınan ədədlərin onun deməli, ehtimallarına, hasillərinin cəmi bizə riyazi gözləməni verir. Yaxşı, bəs riyazi gözləmənin yəni, qaydaları nə deməkdir? Yəni, burada rules yazılıb. Qayda yox, daha doğrusu onun xüsusiyyətləri nə deməkdir? Biz burada öyrənməyə çalışacağıq. Deyək ki, məsələn, siz hər hansı bir 3 dənə 3 riyazi gözləməniz var. 3 dənə x var, y var və z var. Bu 3 ədədin hər birinin özünün nələri var? Deyək ki, məsələn, müşahidədə x1, x2 və s. xn. Burada da belə y1, y2 və yn. Burada da z1, z2 və zn. Bunların əgər ehtimalları var və o ehtimallara hasilləri və onların cəmi nə verir bizə? Hər birinin ayrıca riyazi gözlənməsini verir bizə. Deməli, burada qayda belədir ki, təsadüfi dəyişənlərin, bir dəyişəndən söhbət gəlir, artıq burada 3 dənə dəyişən var, x, y və z. Təsadüfi dəyişənlərin cəmlərinin, baxın, bunların hamısının cəmlərinin riyazi gözləməsi onların hər birinin riyazi gözləmələrinin cəminə bərabərdir. Yəni, belə deyək də, orta məktəb kursunda bizdə belə bir şey vardı. Deməli, ədədlərin cəmi, deməli, mötərizə daxilində olan, deyək ki, məsələn, sevrulsun mötərizə daxilində, bu belə bir şey vardı. Sevrulsun mötərizə daxilində A üstə gəlsin B isə, bu nəyə bərabərdir? Həmçinin sevrulsun A üstə gəlsin sevrulsun B-yə bərabərdir. Bu da həmin qaydada eynili dəyişilmir. Yəni, deyir ki, təsadüfik dəyiş, bir neçə, yəni, bir neçə dəyişənin riyazi gözləmə, yəni bir neçə təsadüfi dəyişən riyazi gözləmələrinin, cəmlərinin riyazi gözləməsi onların riyazi gözləmələrinin cəminə bərabərdir. Bu bir qaydadır. Deməli, bunu bozuruq. Sonra ikinci qaydamız nədir? Deməli, əgər bizim bir sabitimiz varsa, deyək ki, məsələn, bizim belə bir belə deyək, bir gözləmimiz var, x. Və x-in aldığı qiymətlər var. Məsələn, x1 var, x2 var, x3 var və s. xn var. Bunu, deməli, əgər biz hamısını x-i, b-ni x-ə vursaq, yəni b-ni x-ə vursaq, b-ni x-ə vursaq və bunun riyazi, deməli, b-ni x-ə vursaq, deməli, bu deməkdir ki, b-ni hər bir nəyə vururuq? Hər bir, x-in hər bir kəmiyyətinə vururuq. B vurulsun x1,
B vurulsun x2 ve sayı B vurulsun xn. Bu kəmiyyətin, əgər bunların ehtimalı varsa da, əlbəttə ki, bu kəmiyyətin ehtimalları varsa P1, P2 və s. PN varsa, bunların yenə də eyni ilə nə verəcəyi bizə? Bunların riyazi gözləməsi i, daha doğrusu riyazi gözləməsi nəyə bərabərdir? Belə deyə bunu pozaq. Belə bir kəmiyyət yazar. Riyazi gözləməsi nəyə bərabərdir? BX. Bu bərabər olacaq artıq y, yəni sigma i bərabərdir 1-dən n-ə qədər vurulsun nəyə? Yəni bunu biraz düz yazaq. N-ə qədər vurulsun nəyi nəyə vuracaq? BX i, yəni i vurulsun p-lərə. Burada belə bir qayda var. Əgər dəyişənin qarşısında bizdə bu təsadüfi dəyişənin qarşısında bir şey varsa, bir əmsal varsa, sabit kəmiyyət varsa, bu sabit kəmiyyət nəyə çıxır? Mötərizə xaricinə çıxır. Burada da eynidirlər. Deməli, əgər bizim təsadüfi dəyişənə hər hansı bir əmsal vurulubsa, hər bir kəmiyyətin əmsal vurulubsa və onun riyazi gözləməsi alınsa, riyazi gözləməsi. Bu nəyə bərabərdir? Həmin əmsalın həmin dəyişənin riyazi gözləməsi hasilinə bərabərdir. Yəni buradan B mötərizə xaricinə çıxartmaq mümkündür. Başqa bir, yəni gözləm də var. O hansı gözləmdir? O bizim belə deyək, variasiyamızdır. Variasiyada biraz fərqli olacaq. Deməli davam edirik. Bunu mən indi bir misal üzərindən vermək istəyirəm. Deyək ki, məsələn bizim x-imiz var. Deyək ki, 3 dənə kəmiyyət verilir. Birinə verir 2, birinə verir 5, birinə də verir, nə bilim, 7. Və də bunun nəyi var? Ehtimalı var. Mən ehtimalın deyək ki, ehtimalını yazıram bura. Ehtimal nədir? Məsələn deyək ki, bu 2-yə verir 0.1 ehtimal, 5-ə verir 0.4 ehtimal və buna da verir 0.5 ehtimal. Biraz yaxşı yaza bilmirəm. Ona görə üzrlü sayın. Biz nə edirik? Biz bunun ehtimalını hesablayırıq, düzdürmü? Gəlin bunun ehtimalını hesablayaq. Daha sonra riyazi gözləməsini hesablayaq. Burada nə olacaq? X vurulsun pi olacaq əlbəttə ki, hər birini. 2 vurulsun 0.1 olacaq 0.2. 5 vurulsun 0.4 bərabərdir 2 və 7 vurulsun 0.5 bərabərdir 3.5. Və bunları üst-üstə gələndə nə alınacaq? 2 5 7 2, 3, 5. Deməli, təsadüfi dəyişən, riyazi gözləməsi nədir? 5.7. Gəlin, buna mən bir ədəd vururam. 3-ə vururam bunu. Bərabərdir. Məsələn, bu olacaq neçə? 3-də 21. 17.1. Bunu burada yadda saxlayaq. İndi, eyni bu kəmiyyətdə gəlin belə edirik. Biz buradan bəzi hissələri pozuruq. Bəzi hissələri pozuruq. Artıq biz bu bildik ki, 17.1 alındı bizdə. Bu hissələri pozuruq biz. Da pozmaya da bilərik əslində, yəni davam edib buradan yaza bilərik. Deyək ki, məsələn, təsadüfi dəyişənin gözləmləri var, onun müşahidələri var. Hər birini biz nəyə vururuq? 3-ə vururuq. Çünki burada 3, əmsal 3-dür bu. Elə bir ki, B-nin yerinə 3-dür burada. 3-ü vururuq X-ə. Nə alınacaq burada? 3 dəfə 2, 6, düzdür. 3 dəfə 5 eləyəcək 15, düzdür mü? 3 dəfə 7 eləyəcək 21. Eyni ilə bunun ehtimalları yerində qalıb mı? Tamam, qalıb. Biz nə edirik? Yenə də gəlin bu hissəni biraz pozum. Yəni, bu hissəni pozum. Yəni, buranda pozum. Çünki bizə maniçilə edəməsin. Biz bildik ki, yəni, 3-ə vuranda, yəni 3-ə vuranda nə oldu bizdə? 17.1 oldu bizdə. Deməli, bunları indi nə edirik? Bunun ehtimallarını vururuq. Ehtimallar bizdə burada hazır var. X, 3x vurulsun pi. Yəni, belə bir şey. Deməli, 6-nı biz 0.1-ə vuranda neçə eləyəcək bizdə? 0.6 eləyəcək bizdə. Həmçinin 15-i 0.4-ə vuranda neçə eləyəcək bizdə? 6 eləyəcək bizdə. Həmçinin də 21-i 0.5-ə vuranda neçə eləyəcək? 10.5 eləyəcək bizdə. İndi üst-üstə gələndə görək həmin rəqəm bu 17.1 alınır mı? 6 üstə 5, 11, 1, 1 yadda. 6 da 0, 7, 6 da 0, 6 da 1, 7. Bura tam gəlir. Bu da 1-də gəlir. Deməli, 17.1. Biz bu qaydanı biz necə edədik? Subut elədik öz praktiki usuluna. Bu hissəni pozuram uşaqlar. Davam edirik. Əziz dostlar. Növbəti hansı qayda var? Bunu burada misal da üzərindən də izah etmişdi. 3 rəqəmi ilə izah etmişdi. Sonra nə var? Belə bir qayda var. Bu nədir?
Təsadüfi kəmiyyət yox. Adi bir, yəni sərbəst, yəni sabit bir dəyişənin riyazi gözləməsi onun özünə də bərabərdir. Fərq etməz, yəni 5-in riyazi gözləməsi 5-dir, onun riyazi gözləməsi 10-dur və s. Sonra gəlin artıq burada bu növbəti, bu qayda, bu nə deməkdir? Buradakı hamısı burada öz əksini tapmışdır. Məsələn, bu artıq bizdə regressiya funksiyasıdır. Əlbəttə ki, biz bunun simple regressionda keçəcəyik biz bunu. Bu nədir? Y bərabərdir B1 üstə gəlsin B2 vurulsun X. B1 burada interceptdir, B2 nədir? Slopdur. Y da nədir? Dependent variable, yəni asıl dəyişəndir. X burada nədir? İzah edici dəyişən və ya əsas dəyişən. Bizim nə bilim, gözləmimiz, bizim nə bilim, belə deyək də, bizim təsadüfi dəyişənimiz. Məsələn, deyək ki, X nə kim verə bilər? Məsələn, 12 ayda bizim aldığımız maaşlar, və ona o maaşdan bizim xərcimiz. Xərcimiz nədir? Y-dır. Məsələn, 100 manat maaş alırsa, məsələn, 70 manat xərcləyirik. Geri qalan nədir? Savings olur. Bu hansı halda tətbiq olunur? 200 alanda nə qədər olacaq? 300 alanda nə qədər olacaq? Biz bunu dərslərdə keçəcəyik, söz yox. Amma yenə də burdan bir izahat kimi qısa olaraq vermək istəyirəm. Deməli, bu bizim nədir? X-ə tətbiq olunan funksiyadır. Siz keçən dərsimizdə yadınızdadırsa, biz X-ə bir funksiya tətbiq etmişdik, Rx funksiyası. Bu da eyni ilə həmin funksiya kimi bir şeydir. Deməli, X-ə bir funksiya tətbiq olunub. Hansı funksiya tətbiq olunub? B1 üstə gəl B2x. Bu funksiyadır. Əgər xatırlayırsınızsa, orta məktəb kursunda belə bir funksiya vardı. Y bərabərdir KX üstə gəlsin B funksiyası. Bu nədir? Xətti funksiyadır. B bizə nə idi? Deməli, onun funksiyanın başlandığı nöqtə idi. Daha doğrusu, Y oxuyan kəsişdiyi nöqtə idi. Əgər X 0 olarsa, B, yəni Y-in üstündə olacaqdı. Həmin o nöqtə idi. Qayda nədir? Qayda bunun elə bir ki, belə bir funksiya götürsək, ən böyük bir xətt isə, elə ki, məsələn, belə bir xətt isə, bu xətt Y-bərabər KX plus B funksiyası idi. Bu funksiya bu xəttin belə yuxarıya doğru iti olması, dik olması və ya aşağıya doğru yastı olmasını əmələ gətirirdi K. B nə idi? Bu başlanğıc nöqtəni əmələ gətirirdi. Hansı intersept, yəni X-in 0 qiymətini B-nin aldığı qiymətdir, yəni başlanğıc nöqtə idi. Yəni iqtisadi məsələlərə daha çox rast gəlinəcək. Ona görə mən bunu burdan göstərmək istədim. Və bu funksiyanın həmin o tətbiq olunan funksiyanın riyazi gözləməsi görürsüz. Necə alınır? Deməli, Y-in, deyək ki, məsələn, X-in qiymətləri var. X-in qiymətləri var. X1 var, X2 var və XN var. Aldığı qiymətlər var. Və bu qiymətləri bu yerinə qoyduqda Y-in aldığı qiymətlər var. Düzdürmü? Bu Y-in aldığı qiymətlər. Bu Y-in aldığı qiymətlər artıq Y1, Y2 və YN-dir. Bu aldığı qiymətlərin həmin o ehtimalı olacaq da. O ehtimalın hasili, yəni P1, P2 və PN hasillərinin cəmi bizə nə verəcək? Bu funksiyanın bizə nəyini verəcək? Riyazi gözləməsini verəcək. Burada da eynilə gördüyünüz kimi bu o formadadır. Yəni, bu daha biraz geniş funksiyadır. Hətta bu funksiyanın daha geniş funksiyaları var. Məsələn, elə bir funksiyalar var, Y bərabərdir. Məsələn, belə deyək, B1 deyək ki, məsələn, üstə gəlsin B2 nə bilim, üstü x olacaq, belə bir funksiya olacaq. Və ya ki, məsələn, ola bilər y bərabərdir y üstü b1 üstə gəlsin b2 x ola bilər, belə bir funksiya ola bilər. Yəni, müxtəlif cür funksiyalar var və bu, əlbəttə ki, iqtisadi məsələnin konjunkturasından, yəni funksiyasından, özünün yəni bir xüsusiyyətindən asılıdır. Keçən dəfə də göstərdiyim funksiya vardır, Cobb-Douglas funksiyası, o da o tip funksiyalardan da bunun riyazi gözləməsidir. Baxın, burada hesablanır. Mən nədir, nəyi göstərir burada? Deməli, əgər bu yuxarıdakı qaydaya baxan fikir versəz, həmin bu qayda burada tətbiq olunur. Deməli, cəmin riyazi gözləməsi nəyə bərabərdir? Hər birinin ayrıca riyazi gözləməsinin cəminə. İki ədədin cəminin riyazi gözləməsi, iki dəyişənin cəminin riyazi gözləməsi, onların riyazi gözləmələrinin cəminə bərabərdir. Burada nə alınacaq sonra? Burada alınacaq əmsal olduğu üçün əmsalın riyazi gözləməsi ilə özünə bərabər olacaq. Düzdür? Amma buradan da nə alınacaq? Biz bilirik ki, əmsalı biz mötəzə xaricdən çıxara bilərik. B2 nəyə vurulacaq? YX-ə vurulacaq. Deməli, X-in nəyinə qalacaq, riyazi gözləməsində bu formada açılımı olacaq. Hər halda bundan sonra da onu verəcək, belə olmalıdır. Tamam, görürsünüz, belə bu formada. Belə dostlar, təşəkkür edirəm kanalımıza abunə olun.
videoların devamı olacak, elbette ki mütəmadi olarak olacak. Her gün biz videolar koyuruq, ekonometrik ile bağlı devamlı olarak bu video olacak. Kanalımıza abone olun, paylaşın. Dostlarınızla kim ekonometrika ile məşğul olarak tövsiyə edin. Teşekkürler, çok sağ olun.